hərbi hissədə bədbəxt hadisə nəticəsində həlak olan hərbiçi 1990-cı il təvəllüdlü Gizir Ağalarov Amiddin Şahmalıoğlu Qusarda dəfn edilib. Qeyd edək ki, Ağalarov ailəlidir, 3 az yaşlı uşaq var. O 9 ildir ki, orduda xidmət edirdi. Allah rəhmət eləsin. Şəki şəhərinin tarixi hissəsi və Şəki Xan Sarayı Ümumdünya İrs siyahısına daxil edilib. Müvafiq qərar UNESCO-nun Ümumdünya İrs Komitəsinin Bakıda keçirilən 43-cü sessiyasında qəbul edilib. Müzakirələrdən sonra Şəki şəhərinin tarixi hissəsi və Şəki Xan Sarayı Ümumdünya İrs siyahısına daxil edilib. Cəllabadda polis ədavətin qanla bitməsinin qarşısını alıb. Məlumata görə Cəllabad şəhər sakini Məmmədov soyadlı şəxs Daxili İşlər Nazirliyinin 102 xidmətinə müraciət edərək Elçin adlı şəxs tərəfindən ölümlə hədələndiyini, həmin şəxsin oğlu tərəfindən isə ona xəsarət yetirildiyini bildirib. Aparılan araşdırmalarla müəyyən edilib ki, Cəllabad şəhər sakini əvvəllər məhkum olunmuş cinayətkar aləmlə əlaqəli olan Məşədi Elçin kimi tanınan Elçin Muradov, oğlu Nicat Muradlı və qaynı Çingiz Rüstəm aralarında xeyli vaxt əvvəldən olan ədavətlə bağlı bıçaq və yumruq zərbələri ilə Mahmudova xəsarət yetiriblər. Elçin Muradov və oğlu Nicat Muradlı Cəllabad rayon polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılıb, faktla bağlı araşdırma aparılır. Dünya çempionu Zabit Səmədov özünə yeni avtomobil alıb. O, Ferrari brendinin istehsalı 488 GTB modelinin sahibi olub. Avtomobilin Amerikadakı satış qiyməti $301,000, yəni təxminən 512,000 manat. Zabit Səmədov rəng seçimində isə boza üstünlük verib. Azərbaycanda daha bir biabırçı hadisə baş verib. Belə ki, azərbaycanlı kişi meşədə qadını soyundurub, maşınını yuduzdurub. Görüntülər sosial şəbəkələrdə yayılıb. Ötən gün dünyasını dəyişən gənc yazıçı 2-ci Mahmud Ağa Kişiyev dəfn olub. Onun cənazəsi doğulduğu Astafa rayonunun Muğanlı kəndindəki qəbristanlıqda torpağa tapşırılıb. Dəfn mərasimində yazıçılar, mərhumun dostları, ailə üzvləri və kənd sakinləri iştirak ediblər. Qeyd edək ki, 2-ci Mahmud iyulun 6-sında səhər saatlarında Bakıda yaşadığı evdə ürək tutmasından vəfat edib. Allah rəhmət eləsin.